İlham Əliyevin adamı Zahid Oruz 2013-cü ildə Azadlıq qəzetinə bilirsiniz nə deyib? Yox, onda qulaq asın. Kəsə danışacağım. O deyib ki, Rusiya Qarabağı nəzarətinə götürmək istəyir, orada özünə tabi olan bir idarə etmə yaradıb, Azərbaycanı təzik altında saxlamaq niyyətindədir. Məqaləni videoya tam yerləşdirirəm, həvəsiniz olsa sonra hamısına baxarsınız. Beləliklə, 2013-cü ildə Cənab Orucun şərhindən bu qənaətə gəlirik. 1. Zahid Orucun gördüklərini İlham Əliyev görə bilməyib. Deməli, İlham Əliyev siyasi fəhm barədə Zahiddən zəifdir. Ondan çox-çox dala qalır. İnşallah, Zahid müəllim bu qiymətləndirmədən həyəcanlanıb, qorxusundan sarılıq keçirməz. 2. İlham Əliyev də o vaxt Rusiyanın Qarabağla bağlı planını görüb, bilib, fəqət fərsizliyindən illər boyunca bu təhlükəni sovuşdurmaq üçün bir şey edə bilməyib. Nəhayətdə, Rusiya Azərbaycanla, Qarabağla bağlı arzusuna çatıb. Sonuncu variant, İlham Əliyev də Zahid kimi bu planı bilib, sadəcə onun qabağını almağı yox, həyata keçirilməsi üçün çalışıb. Bu halda yumuşaq desək, İlham Rusiyanın qubernatorudur. Ümid edək, açıqlamasını təzədən gündəmə gətirdiyimə görə, Zahid müəllim bir barmağının kəsilmə riskinə görə dönüb bu dəfə haqdan qaçmayacaq.